Mayın 5-də Azərbaycan prezidenti İlham Əliyev Şükürbəyli Cəbrail Hadrut avtomobil yolunun 8.2 kilometrlik hissəsinin açılışında iştirak edib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarəetiyyatının sədri Salih Məmmədov dövlət başçısına görülən işlər barədə məlumat verib. Bildirilib ki, uzunluğu 42 kilometr olan köhnə yol 2.3 kilometr qısaldılaraq 39.7 kilometrlik yeni yolla əvəz edilib. Yolun hərəkət hissəsinin eni 14.5 metr, torpaq yatağının eni isə 21 3.5 metrdə. Dövlət başçısının tapşırığına əsasən Şükürbəyli Cəbrayıl Hadrud avtomobil yolu Qarabağın inkişaf planını nəzərə alaraq 4 hərəkət zolağlı olmaqla birinci texniki dərəcəyə uyğun inşa edilib. Yolun üzərindəki 6 körpünün tikintisi başa çatıb, yol boyunca 18 avtobus dayanacağı quraşdırılıb. Yeni avtomobil yolu işholdan azad edilmiş Xocabənd, Cəbrayıl, Füsuli rayonlarının ərazisindən keçir. Avtomobil yolu Hadrud qəsəbəsi və Cəbrayıl şəhəridə daxil olmaqla həmin rayonların 20 həmin yaşayış məntəqəsini əhatə edəcək. Qeyd edək ki, bu yol Azərbaycan prezidentinin 2021-ci il 29 aprel tarixli sərəncamının əsasən inşə olunur.